Mən Salayev Zamin Oktayoğluyum. Sərhəd rayonunda yaşayıram. Azərbaycan Xalq Cəbhəsi Partiyasının Sərhəd rayon təşkilatının üzvüyəm. Deməli, yanvarın 8-də Mehman Hüseynova dəstək olaraq Sərhəd rayonunda dəstək kampaniyası keçirdik. Və yanvarın 11-də 30 qa inzivati həbs olundum. Şərlənərək polislər tərəfindən həbs olundu. Mənimlə yanaşı, deməli, 5 nəfər həbs olundu. Şahin, Ərzadə, Mirəli, Tariyer və mən. Bizə orada olunmayan işgəncələr, ağır işgəncələr, Tariyer bəyin qulağına vurduqları üçün qulağın pərdəsi partladı. Bu üçü günə qədər qulağından əməliyyat olunmalıdır, qulaqları eşitmir. Belə təzyiqlərlə çox rastlaşmışıq. Həmin hadisələrdə sonra rayonun deputatı Əliağa Hüseynov keçmiş general, ordu generalı, hərbi səfərbərlik idarəsinin keçmiş rəhbəri Əliağa Hüseynov ifadə işlətmişdir ki, Səryanda müxalifət yoxdur. Mən də o sözünə etiraz olaraq çıxışımda göstərmişdim ki, Səryanda müxalifət var, niyə də müxalifət olmasın? O vaxtdan bəri təzyiqlər dayanmadan artır. Tutulmalarım, üstümə baskılarım, evimin kommunal xərcləri işıqdan, qazıqdan məhrum olunmağım, özümü dəfələrlə yenə də polisə çağırılmağım, şərlənməyim. Bunlar dəfələrlə təkrar olunub. Axır 26 fevralda həbs olunmuşam, polisə dəvət olundum, 25 fevralda polisə dəvət olundum, polis rəisi tərəfindən dəvət olundum, maşımı saxladılar, özümü polisə dəvət elədilər, sonra polis, yol polis işçiləri özlərin paltarlarını cıraraq məni şərlədilər, apardılar 26 günü rayon məhkəməsinə. Məhkəmə hakimi də Ağarza Səmədov. Hansı Ağarza Səmədovdur ki, vaxtıyla Qazaxda Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədrinin müavini Gözəl xanım Bayramlıya 3 il iş vermişdir. Həmin Ağarza Səmədov tələbimə baxmayaraq ki, mənim üçün yol polisinin çıxarışını çıxardım, kamera çıxarışını çıxardım, mənə saxlamayıblar, mən heç bir başında olmamışam. Tələblərimi rədd etdi və yenə də 25 sutka şərə baxmayaraq 25 sutka həbs etdi. Bugün mənim çıxışım rayon polis rəisi Cəbrail Vəliyevlə bağlıdır. Bu Cəbrail Vəliyev kimdir? Bu Cəbrail Vəliyev Əli Həsənovun qaynıdır. Bu Cəbrail Vəliyev əgər Əli Həsənov olmasaydı, Cəbrail Vəliyev heç polis sahə rəisi inspektor işləməyə də yararsızdır. Bu adam vaxtilə türmədə, Rusiya türmələrində nazor vəzifəsində işləyib, nazor işləyib, özü dediyinə görə rejimdə işləyib. O türmədə, Rusiya türmələrində insanlara keçirdiyi işgəncəni bugün Səryan rayonunda tətbiq edir. İnsanlara ağır işgəncələr verir, iç özüm qalışıq, ağır işgəncələr verir, qolların qıçlarına bağlatdırır. Böyründə özü ilə 5-3 nəfər idmançıları gətirib rayona. Çox nəlayiq hərəkətlər, insanlara da olmayan zülümü verir. Şəxsən sizə qarşı hansı işgəncə? Mənə qarşı Cəbrail Vəliyev özü şəxsən özü o işgəncənin başında duraraq qollarımı bağlatdırdı arxaya, söhüşüm bir qəpiyə. Arxaya qollarımı, ayaqlarımı bağladı. 6 nəfər çıxıb oturdu kürəyimdə nəfəsim kəsilənə qədər. O qədər vurdular ki, huşum özümdən getdi. İşgəncəmə baxdılar ki, məni bu formada buraxmaq olmaz, silim sifətim ağzımda dişlərimi tökdü. Bu formada buraxmaq olmaz məni, məni həbs elətdirdi, o şərləmə forması metoduna istifadə edib. Ki, yəni mənə işgəncə girdim, mən həbs olub qaydanda polis şöbəsinin kepizəsində olanda həmin moment halım özümdə yox idi, dişlərim ağzımdan qan gəlirdi, dişlərim tökülmüşdü. Həmin moment kamerada... Dişləriniz də orada... Bəli. Neçə dişiniz düşüb? 3 dişimi saldı ağzımdan, 3 dişim düşdü. Zəhmət olmasa göstərirdi. Ərdən və yerdən 3 dişlərimi tökdü. Həmin momentdə şöbədə polisin otağında olanda, o aşağıda kepezikdə, mənlə orada da 3 nəfər insanlar var idi ki, onlara da işgəncə vermişdilər. Dəhşətli ağır işgəncələr vermişdilər.
onları da işarib həbs eləmişdilər ki, bayra buraxmaq olmaz o formada, o tipdə. Yəni, mənim bu günlər müraciətim nədir? Daxili İşlər Naziri Rahim Yusifov, sizə müraciət edirəm və tələb edirəm bir Azərbaycan vətəndaşı olaraq, bir Azərbaycan kişisi olaraq. Siz nəyə göndərmişsiniz bu Cəbrail Vəliyevi Səlyana? İnsanları əzməyə, sındırmağa, bu nə hansı hüquqlara, hansı konstitusion qaydaya uyğundur, hansı konversiyalara uyğundur ki, siz Cəbrail Vəliyev gəlib Səlyanda özü istədiyi kimi. Rayon icra başçısı Sevindi Hətəmov deyil. Səlyanın icra başçısı göndərdiyiniz prezident tərəfindən qoyulmuş icra başçısı, birbaşa, nə icra başçısı, nə prokuror, Firdovsu müəllim, nə məhkəmə hakimləri, hamısı Cəbrail Vəliyevin tapşırıqlarını icra edirlər. Cəbrail Vəliyev bu rayonda nə istəyirsə o eləməyə günləri qadirdir. Səbəbi də odur ki, o Əli Həsənovun qaynıdır. Əli Həsənovun qaynı olmağı ilə əlaqədar özü, polis polkovnik olmağı ilə əlaqədar qırağa qalsın. Çox ağır işgəncələr verir. Narkotik satışı ilə məşğuldur rayonda. Gəldiyi heç bir ildə, bir il ərzində rayonun keçmiş o bu Sokar deyək də, o Səlyaneft, Sokarın Səlyaneft idarəsinin Pasosun deyilən bu ərazi vardı, 170 hektar ərazini alıb özü üçün heyvanın da sübutlar var. Yenə də müraciət edirəm, Ramil Yusifov, sizə müraciət edirəm. Məndə sübutlar var, göstərə bilərəm, sübut eləyə bilərəm ki, bu 170 hektar torpağı alıb orada xüsusi özü üçün göllər, ondan sonra heyvandarlıqla məşğuldur. Cəmaatı şərrib orada, kənd cəmaatı şərrib aparır orada, pulsuz istismar eləyir. Siz həbs olundunuz, 25 sutka həbs olundunuz. Bəli. Həbs olunan müddətdə də sizə işgəncələr davam etdirdi mi? Bəli, bəli. Hansı hadisələr baş verdi? Mən həbs olundum, gördüm, hadisələr həbs olunmuşam. Bu işgəncələr olunmuşdur artıq. Mən aclıq aksiyası keçirdim. Mən 5 gün çörək yemədim, aksiya keçirdim. Həmin aksiya vaxtı mənə ombudsmandan yoxlama gəldi, ombudsman Cəllivad bürosundan. Yoxlama gəldi, o yoxlama zamanı göstərdim orada, ərizələrimdə göstərdim. Mənlə başqa digər orada həbsdə olan tutsaqlar da var idi, hamısının adları var. Yəni, istər 100 vaxt sübut eləyə bilərəm, o adamlar da ərizə yazdılar, mənlə bərabər ərizə yazdılar ki, bizə burada ağır işgəncələr verilib. Mən də şəxsən ombudsman işçilərinə ərizə yazdım, izahat verdim ki, bəli, mənə işgəncə olunub, məni təhqir eləyiblər, o səbəbə görə də mən aclığımı dayandırmayacağam. Və acılığımı davam edəcəm. Onlar da mənim halımı gördülər, onlar da hətta o dərəcəyə gəldilər ki, məni orada həbsdə saxlamaq mümkün olan şeydir. Çünki həm bədənimdə işgəncələrin yerləri var idi, həm də ki, acılıq eləmişdim, taqətdən düşmüşdüm. Həmin, dediniz, işgəncə izləri var idi. Həkim müayinəsindən keçdirdim mi? Bəli, üstümə, hər gün mənim üstümə həkim gəlirdi. Həkimi də göstərmişdim, izlərimi göstərdim, bədənimdə olan xəsarətləri göstərmişdim, həkim də qeydiyyata vurmuşdu. Səliyanın elə biləcəyən səhiyyənin tibbi yardımda, təzili tibbi yardım işçiləri gəlirdi. Hər gün 2 dəfə gəlirdilər üstümə. Təzimi ölçürdülər, iynə vururdular. Çünki bədənimdə şiddətli ağrılar var idi. Ondan sonra dava dərman edirdilər, çıxırla gedirdilər. Hətta o təzikim mənim üçün 90-80-a düşürdü. Özləri də narahat idi mən orada saxlamağımdan. Apellyasiya şikayəti verdiniz mi həmin qərardan? Bəli, həmin qərardan apellyasiya şikayəti verdim. Apellyasiya şikayəti də elə 25 sutkanın 10 sutkası mənə keçdi. 15 sutka ilə məni yenə də həbsə qaytardı. Amma mən sübut eləyə bilmədim o ki. Bəs apellyasiya məhkəməsində işgəncələrlə bağlı dediniz mi? Bəli, apellyasiya məhkəməsində işgəncələrlə bağlı çıxış elədim, dedim. Əhəmiyyət verilmədi. Səbəb o göstərilir ki, hər tərəfdən Cəbrail Vəliyev tapşırığı ilə bu şeylər baş verir. O da deyim ki, sizin nəzərinizə çatdırırım ki, Cəbrail Vəliyev 7 il Saatlı rayon polis şöbəsinin rəisi olub. O işlədiyi müddətdə orada da elə belə məkirli siyasətlə məşğul olub. Bizim siyasi dostumuz, fəaliyyət göstərən əqidə yoldaşımız Ruslan Nəsirlinin həmin ərəfələrdə 2016-cı ildə onun atasını polis şöbəsinə gətirərək onun atasını dəfələrlə polis şöbəsinə çağırmış, laf axırda isə atasına ağır işgəncələr vermişdir. Yəni, bu çoxdan Cəbrail Vəliyevin əvvəlki metodlarıdır, indi rayonda tətbiq eləyir işgəncələrin.
Özü də yenə də deyirəm, bu heç bir konvensiyaya uyğun deyil bu işgəncələri. Rusiyada tətbiq olunmuş, türmədə tətbiq olunmuş işgəncələri bu günləri Səlyan rayonunda tətbiq edir insanlar üstündə zorakılıq. Narkotik alveri, narkotik satışından pul alır, 30.000, 20.000, 25.000 narkotikdən pul alır. Bunu bilin. Ay Daxili İşlər Naziri Ramil Üsulov, sizə müraciət edirəm bir insan olaraq. Bu Cəbrail Vəliyev, Ələsənovun qaynı olmağı ilə bağlı sizə məlumat veririk. Siz də yaxşı bilirsiniz ki, bu insan nəyə qadirdir. Bu Cəbrail Vəliyev Həsənovun qohumudursa, insanları məhv eləməlidir, öldürməlidir, sındırmalıdır, əziyyət verməlidir. Tədbir görüntü də var idi. Sizə biz dəfələrlə müraciət eləmişik. İndi şahid ərizələri yazmışıq. Göndərəcəyik, sizə də Avropa məhkəmələrində də göndərəcəyik ki, bu barədə ölkə başçısı İlham Əliyev tədbir görür. İndi deyirsiniz, keçən dəfəki çıxışından sonra sizə təzədən işgəncə verildi. İndi yenidən müraciət edirsiniz, müəyyən imkanlar gəlsiniz. Bundan sonra sizə yenidən təzyiqlər ola bilərmi? Hətta cinayət işi açıla bilərmi? Bəli, mənə bu axırıncı bu buraxılarında çağırırdı, mənə yanına tez-tez yenə də hədə qorxular, yenə də yəni baskılar. Hətta evladımı, oğlum 17 yaşı var, hətta buğa çatmayan oğlumu şöbəyə çağırırdı, öz yanına çağırırdı. Ki, yəni atım babırdadır, mənim oğlumla da bir yerdə onun otağında görüşmüşük. Belə özündən öyrə nəsiyyət vermək üçün başqa-başqa metodlardan istifadə edir və mənə axırda sözü oldu ki, sizi bu səfər də inzibatı yox, nə iləsə olsa da, hansı ki, mən bu yaşa gəlmişəm, heç bir narkotik qəbul eləməmişəm, heç narkotik nə olan şeydir, o da bilmirəm, bu mənim canım, bu qanım yoxlaya bilərsiniz. Bu məni başqa-başqa formada da şantaj eləməklə həbs elətdirəcəm, sizin başınıza oynaşdıracam. Bu Cəbrail Vəliyevin, bu nədir bu, bu hansı qanuna sığır, bu hansı formadadır, bu Cəbrail Vəliyev, adı da Quş Cəbrail qoyub. Bu olmaz axı bu belə bir şey, bu dərəcədə insanlara işgəncə vermək olmaz. Rayonu, öz necə deyim, təsəvvürə qətir, öz atası mülkü kimi istifadə edir. Buna rayon icra hakimiyyətinin başçısı Sevindi Qətəmov bata bilmir. Olub rayonun icra başçısı həmi Cəbrail Vəliyev, həmi icra başçısıdır, həmi rayon prokurorudur, həmi rayon məhkəməsidir, həm də polis rəisidir. Bu adam ağlaşılmaz dərəcədə insanlara işgəncə verir. Xahiş edirəm ölkə başçısı sizdən, xahiş yox, tələbimi edirəm. Tələb edirəm, Daxili İşlər Naziri Ramil Üsulov sizdən. Buna ölçü götürün, bu belə bir şey olmaz, vəhşi bir insanı qətir bıraxmışsınız rayonun düzünə. Heç bir qaydaya, qanuna sığmayan əməllərlə məşğuldur. Rayonda əməlli başı narkotik alverçisi gedir, narkotik alveri gedir, narkotikdən pul alır. Bu dimişiklər üstə qulaq asın, baxın, da vətəndaşları dinləyir, la ki. Nəyinə, açar, hara qaçaq rayondan, evimizdən, yurdumuzdan hara qaçmalıyıq. Məsləhət görürüm, mənə ki, sən Amerika səfiri ilə bu vaxt olub görüşmüsən, sən günləri şansın var ki, xaricə gedməyə, get, çıx keçinə xaricə, Cəbrail Vəliyev mənə oğluma deyir ki, çıxın gedin də xaricə, nə var? Bu bizi burdan evimizdən, ailəmizdən, uşağımızdan, dədə-baba yurdumuzdan qovrə bu. Bu hası qanuna sığır bu?